Tamamızı. Bugün aziz gündü, kıymetli gündü. Ona göre söz vermek istedim. Dünen ad gün olan bizim aziz dostumuz. Bugünkü gün zamanında dövründe toy olan Ezim Əlimin oğlu, Ezim'in atası Röşen Aziz'e. Röşen Aziz, xayt ol, zahmet olmasa. Allah canını sağ eləsin. Rəhmətli Məhəmməd bağı mənə toy apar, yaddaşı yaxşıdır. Röşen Allah sənə zaman. Bir Röşen de bir alışa. Röşen Kirver, Röşen Müğendi. Tarık diye bu. Efsus sen de minnettarım kardeşim. Öpürüm seni. Bu toy tarixa düşmese, yadda kalmasa, tarih mende toya gitmese. Necədir? Öpürüm abimizi. Akif müəllim, çok sağ olun. Hamınızı salamlayıram, aziz dostlar, aziz musiqiçilər, kardeşlerimiz, qonaqlar, hanım burada yerleşen sənət dostlarımız, hanımları salamlayıram. Teymur kardeşim, çok mübarek, Allah saxlasın Resul balanı. İnşallah gün o gün olsun onun böyük toyunda iştirak edək. Adaşım Rövşən Kirvə, səni də təbrik edirəm. Bu kirvəliyiniz, necə deyim, o qayım qədim olsun. Allah sizi həmişə belə mehriban eləsin. Qapınızda həmişə şadlıq olsun, toy olsun. Bizdəki musiqiçilər həmişə, Teymur, bizim ancaq arzumuz şadlıq toydur. İnşallah bizim də qapılarımızda, biz özümüz özümüzə də arzu edək ki, şadlıq olsun, toy olsun. Və məni təbrik edən fürsətdən istifadə edin. Bütün qardaşlar, dostlar, hamımıza təşəkkür edirəm. Var olasınız ki, Allah sizleri var eləsin. Çok çok teşekkür ederim ve burada yerleşen İlman müəllim başta olmalı bütün sənətkarlarımız, dostlarım var olasınız. İndi mən de bir iki ağız bacardığımdan ifa edeyim. Cənubi Azərbaycandan, İrandan gələn İlman müəllim, sizi de salamlayıram. Qonaqlarımız var olasınız. Həmişə şad günlərə qədəmləriniz inşallah çılsın. Var olun. Fəxri, Allah səni de var eləsin. Ağa Əli Əkbər, Allah sənə də var eləsin. Dilbərəm, mən səndən ayrı, səndə canı neylərəm? Mayalımın ki, təxti tacı, xanimanı neylərəm?
gözüm düşer sanxımımla, üzüm düşer yarlazlana. Thank you.
Resul banamızın bu güzel toy günü mübarek, mübarek, mübarek. Çok sağ olun müzikçilerimiz, var olun. Allah hamınızı var eylesin, alkışlayan elleriniz var olsun. Teymur, bir daha təbrik edirəm, Rövşən qardaşım, təbrik edirəm. Allah saxlasın Rəsul balamızı. Böyük toyunda inşallah. Çox sağ ol. Rövşən əziz, minnətdaram. Şirkət Əmirovun Musiqi Məktəbinin baş müəllimi, Azərbaycan Dövlət Tirayro Şirkətinin salisti, Dan Uzan Samlı Fəxri, hamımızın dostu. Rövşən əzizə minnətdaram. Ramin əziz də gəldi, Ramin Şirvan da gəldi. Allah salam diləyəm. Allah canlarına sağ eləsin.